Назад! Тут ФСБ работает. Не дай бог. Еще! Еще! За тротуар! Rusiyanın İjvesk şəhərində orta məktəbdə atışma baş verib. Məlumatı Rusiya mətbuatı yayıb. Hadisə dərs zamanı baş verib. Naməlum şəxs sinif otağına daxil olaraq atəş açıb. Hadisə nəticəsində 10 nəfər, o cümlədən 5 məktəbli ölüb. Şagirdlər arasında yaralılar var. Hücum edən şəxsin intihar etdiyi deyilir. Что-то, короче, случилось в 88-й школе. Там вообще канитель, все бегут. Кто в чем? Здесь всех разогнали зевак. Там стоит, бдит. Там тоже. Очень страшно.